Mən Mansur müəllimdən, yəni hörmətsizlik mənə qarşı görməmişəm, amma bəzi suallarım var, onu bildirmək istəyirəm. Mansur müəllim, məndən narazılığınız var. Xahiş edirəm, çəkilişi dayandıraq. Otaqda bir normal şəraitdə danışaq. Yox, çünki otaqda olanda Mansur müəllim, siz özünüz bilirsiniz ki, otaqda olanda dedikləri ilə danışdıqları, yazdıqları düz gəlmir. Əgər burada narahat doğuran bir şey yoxdursa, mənim günahım varsa, elə bu qoyun bütün çəkiliş qarşısında hamı bilsin. Gəlin düz danışaq. Çəkilişi dayandıraq. Otaqda. Mən sizin yanınıza gəlmişdim. Hüquqşünasla danışaq, müəyyən aydınlıq gətirək. Mən sizin yanınıza da olmuşam. Demək, Rəsul Əsədi ilə yanında olmuşam. Sonra, demək olar ki, Yılmaz bəyəndə qəbulda olmuşam. Deməli, hamı bir dənə Abdülbari Gözəldən başqa heç kimin yanında olmuşam. Hamı yanında olmuşam. Bir dənə şəxsən onun qəbulda olmamışam. Yəni, mən keçən dəfə də dedim, sizin özünüzə də dedim. Əgər mən istəsəydim onunla görüşmək, Akcalında o bizə yığanda, bizə tədbir keçirdəndə, mən onu kənardan səsləyib qəbuluna düşə bilərdim. Sadəcə mən onu etik qaydada eləmədim. Amma mən hər şeyi etik qaydada gözlədim, elədim, amma şirkət etik qaydaları pozdu. Yəni, bugünkü gündə siz özünüz yaxşı bilirsiniz ki, mənim işdən çıxartmağım sadəcə təzyiqlərin nəticəsidir. Məlumat verim, otura qaydada. Bəli, mən xəbər verim, hamı görəcək. Son məsələlərdə şirkətdən narazılıq aldığımıza görə məhkəməyə verdim şirkəti, orada sənədlər gətirdilər ki, Azərsonun tərkibində deyil Xəzər mühafizə və tərkibindədir. Amma indiyə qədər bizə hər yerdə, hər zaman bildiriblər ki, Xəzər mühafizə Azərsonun tərkibindədir. Yəni, bunun jurnallarda, bizə verilən iş kartında və ya hansısa bir tədbirlərdə bizi Abdülbari Gözəli Azərsonun prezidentinin Xəzər mühafizənin tərkibində, yəni rəhbəri kimi qeyd ediblər. Demək, bizi təhqir elədiyi vaxtı şirkətdə qeyri-qanuni işləyən Ramiz Rüstəmov. Onunla bağlı mən şikayətlərimi bildirmişəm. Çünki orada həm mühafizə polisi işləyirdi Dübəndidə. Ondan əlavə elə orada işlədiyinə görə ona da götürüb vermişdilər ki, burada sahə rəisi işləyir. Neçə illərdir bu qaydada işləyir, yəni qeyri-qanuni. O da bizi təhqir elədiyinə görə mən şirkətdən narazı qaldığıma görə verdim məhkəməyə. Ondan sonra mənim problemlərim başladı. Təxminən bir ildir. Mənə çağırdılar, bir az təzyiqlər elədilər, 5 dəfə yerimi dəyişdilər, yalandan xəbərdarlıq verdilər. İşdə olduğum günlərə maaşımı kəsdilər, yəni bunun hamısını məhkəməyə vermişəm, məhkəmədə yəqin göz təsdiqini tapacaq. Təxminən 3 gün bundan əvvəl mən 70-ci eyvəndi ilə gördülər ki, başqa variantları yoxdur, 70-ci eyvəndi ilə işdən azad elədilər. Amma gəlmişdim o günlərin əmək kitabcamı götürməyə, səbəbini soruşdum, 70-ci eyvəndi. Yəni, nəyə əsas qoyub verirsiniz? Heç bir səbəb göstərə bilmədilər. Elə dedilər ki, yəni, bunu veriblər. 10 ildir burada işləyirəm. Yəni, özbaşınalıq həddindən artıq demək olar ki, yüksək səviyyədədir. Siz nə zamandan bildiniz ki, işlədiklərinizin pulunu verirlər? Mən bu yaxınlarda bildim. Quleyev Şəhriyar Telmanovdur. Azərsun Holdingdə mühafizəsi kimi çalışmışam. Xəzər mühafizə departamentində. Amma onu biləndən sonra kadrlara yaxınlaşmışam. Öz haqqımı tələb eləmişəm ki, mənim əlavə işlədiyim saatlar, mənim bayram pullarıdır, sonra gecə simini işlədiyimə görə, yəni Azərbaycan Respublikasının qoyduğu qanun vericiliklə öz haqqımı tələb eləmişəm. Və bunu tələb eləyəndən sonra dünən artıq bunlar mənə işdən çıxartdılar və öz əmək haqqımı vermədilər. Və bizim də istədiyimiz odur ki, şirkətdən bir müdiriyyətdən kimsə bizlə görüşsün və açıqlama versin. Dövlət qurumlarına da müraciət eləmişik, heç biri bir tədbir görmür. Və ya deyirlər ki, tədbir görüləcək, hal-hazırda əməliyyat gedib, filan bəhməkan. Yəni, biz də istəyirik ki, mənim səbəbim olur ki, müqavilə müddətim gör bitib və işdən çıxarılmışam. Mən 3 ildir burada işləyirdim, müqavilə müddətim qutarmadı. Amma nədənsə haqqımı deyəndən sonra dedilər ki, sənin müqavilə müddətin bitib. Dünənləri, ayın 25-i, mən işdən azad edirəm. Əmək müqabiləniz var sizin? Əmək müqabiləm var, amma mənə təqdim eləmirlər. Yəni, vermirlər. Azərsun Holdingin işçisiyəm. 13 ildə şirkətdə işləyirəm, şirkətdə can qoymuşam. Bu 13 ildə mən əməyim istismar olunub. Artıq saatlar işlədiblər, onların verməyiblər. Gecə növbəsinə görə əlavə 40% ödəniş olmalıdır əmək qanun vericiliyinə. Ödənilməyib. Bayram günlərinə görə 2 qat ödəniş olunmalıdır, onlar ödənilməyib, şirkət rəhbərliyi tərəfindən mənimsənilib. Rüsusdakı xanım gecə növbəsində bizə 2 saat istirahət nahar fasiləsi verilməlidir. İndiyə kimi bizə bu verilməyib, bizi təzyiq altında işlədiblər. Şikayət,
şikayət edirik, bizə deyirlər ki, şikayət elədiyinizə görə sizi işdən çıxardacağıq, təzyiq eləyirlər bizə. Yəni ki, işdən çıxır. Bizə şikayət elədiyimizə görə bu ikisini çıxardıblar, indi hal-hazırda bizi çıxartmağa hazırlaşırlar. Yəni indi o çıxır, növbədə mənəm də elə bilir ki, məni çıxartmağa hazırlaşırlar. Siz birbaşa rəhbərliyin özündən əlaqə saxlamışsınız. Bəli, rəhbəriyə də müraciət eləmişəm. Əmək fətişində deyir ki, yəni bizim prezidentin qərarı var, 3 il müddətində biz şirkətə yoxlanışa gedə bilmərik. Yəni rəsmi şəkildə bizə məktub göndərilir, biz ondan qane oluruq. Yəni belə bir şey. Azərsin Holdingin qaynar xəttinə müraciət eləmişik, heç bir tədbir görmürük. Rəhbəriyə müraciət eləmişsiniz, çox belə qarmaqarışıq bir sistem yaradıblar. Demək, rəhbəriyə gəlib müraciət eləmişik rəsmi şəkildə. İndi biz bildiririk ki, bəs rəhbərliyə, demək, bizdə rəhbər göstərirlər. Əslində, Mansurovu göstərirlər direktor. Rəsmiyyətdə onu aldım. Rəsmiyyətdə, amma bizi qəbul eləyəndə Yılmaz bəy qəbul eləyir, Yılmaz Əsər. Bizi bütün yazılaşda, nə bilim, yazılarda, bütün hər şeydə bizi o qəbul eləyib. Hətta şikayətimi də o qəbul eləmişdi, o yazdı. Ondan əvvəl bizi Rəsul bəy var, Rəsul Əsədi, onu yana aparırlar. Yəni, indi məhkəməyə mən bunları verəndən sonra onlar bildirirlər ki, onlar Xəzər mühafizənin işçiləridir, onlar ora Azərsun işçiləridir. Yəni, özləri elə bir sistem yaradılar ki, bunları yəni, qeyri-qanun işlədirlər, amma biz nəsə haqqımızı tələb eləyəndə deyirlər ki, onlar bizim işçilərimizdir. Amma fakt indiyə qədər biz verdiyimiz şikayətlərdə, biz elədiyimizlərdə hamısında onlar bizi qəbul edir. Bax, hanım, deyirlər ki, Azərsun işçisi deyilik, Xəzər mühafizə idi. Baxın, kartda yazıb faktik Azərsun, düzdür. Bu, Azərsunun ASB bankı kartıdır. Sığorta kartımız da var. Hamısı şirkətimizdə, yəni Azərsun holdingidir. Amma məhkəməyə müraciət edirik. Bizə deyirlər ki, Xəzər mühafizə Azərsunun tərkibində deyil. Bu vergidən yaymaqdan örtəri Azərsunun tərkibində xırda-xırda birimlər yaradılıb. Armarketdir, bazarstordur, yağ fabrikidir. Yəni hamısı sırf vergidən yaymaqdan örtəridir. İndi belə bir şey var da, yəni prezidentin o gün qərarı oldu ki, yəni bizi qabaq işlədiblər, yarısını əldən veriblər maaşı, yarısı kartdan veriblər də. Deyirdilər ki, hökumətin xəbəri var. Sonra o gün prezidentin çıxışı oldu ki, yəni kimdə qara buhalteriya varsa, yəni gəlsin bizə müraciət eləsin. Biz vergilərə müraciət eləyəndən sonra, sırf bu uşaqları hamısını ona görə çıxardılar, indi növbədə mən. Yəni vergiyə müraciət eləmiş ki, belə bir şey var, yəni prezidentin dediyi sözü gedib vergilər nazirinə demiş ki, şikayət eləyəndən sonra bizi işdən çıxardılar. Sizin işləmək üçün əmək müqaviləniz müddətlidir yoxsa müddətsiz? Müddətsizdir xanım, onun üçün işləyirəm, bizə müddətsizdir. Hamı qorxur, işindən qorxur, çəkinirlər. Siz elə təzyiq var ki, tutar şirkətdə. Yəni, göz qabağında eləmişik təzyiqləri görürsünüz. Yəni, biz əslində bunu gözə almışdıq. O gündə gəlmişik bura, yəni, polisə elə bir tapşırıq veriblər ki, polis elə bir ki, şirkətin vəkilidir. Yəni, bizim sənədlərimizə baxır bizə. Şirkətdən bir rəhbər adam çıxsın, bizi qarşılasın da. Abdülbari bəy deyir şirkətin rəhbəri, çıxsın, bizi qarşılasın. Əmək kitabçanız da varmı? Var, xanım, hər bir şey var. Və sizin əmək kitabçanız sizə təqdim elinibdə? Yəni ki, əsas da siz işdən çıxarmışsınız, təqdim elinibdə siz? Səbəb yox, 70-ci bəndin göstərirlər, amma hər hansı bir maddəni qoya bilərlər, amma onu açıqlama verə bilmədilər. Yəni, mən bu barədə video çəkiliş də eləmişəm. S bəndinə əsasən, əmək funksiyasını və əmək müqaviləsi üzrə öhdəliklərini yerdə yetirmək üçün xitam verilir. Soruşuram da, əmək müqaviləndə məndə 40 saat yazılıb. Düzdür, sual verirəm sən, həftəmə 40 saat verilir. Zəng elə savadsız bunu kim yazıbsa, ona bildiricilən ki, əmək müqaviləndə mən müqaviləmə uyğun işləyirəm və tələb eləyirəm. Tələb eləyirəm ki, mən 40 saatdan artıq işləmirəm. Mən niyə 40 saatdan artıq işlədir? Zəng elə soruş, gözləyirəm. Ayda 83 saat artıq işlədiblər. Zəng elə soruş, deyir, təhvil alın, mənim tamamlanan ixtiyarım var, mən artıq işləmirəm. Gecə növbəsinə görə əlavə 40% ödəniş olmalıdır. Bir dəfə şey eləmirsən. Mən təhvil almamaq üçün tələblərimi, demək, onlara da göstərmişəm əvvəlcədən. 20 gün əvvəlcədən demişəm ki, mənə yarım saatdan artıq verilmir. Yarım saatdan, mən niyə saat yarım artıq işləməliyəm hər növbədə? 4 cümlə eləyir, 4 saat, 6 saata yaxın növbə eləyir. İstirahət vaxtı, istirahət vaxtı təmin olunur. Zəng elə soruş deyilən Kənan Orzəliyev deyir ki, mən tələb eləyirəm də, demir, öhdəliklərini yerinə yetirməmişəm. Hansı öhdəlikdə o? Hansı öhdəlikdə deyilən sual verir. Zəng elə soruş gözləyirəm. Çünki onlar heç bir açıqlama vermədilər. Hətta dəfələrlə ki, bəs zəng elədilər, açıqlama verə bilmədilər. Yəni, verə də bilməzlər. Əslində bu təzyiq nəticəsində olan bir şeylərdir ona görə. Elə mən də 10 il burada işləyirəm. İşləyirsən, mən 20 ildən bir çoxdur burada işləyirəm. Bunu tanımırsan, indi tanıyırım. Burada mən Luki, bunun Luki olursa biz görüşərdik. Rahat otur söhbətimizdir. Bu çəkiliş nəyə lazım?
Çəkiliş mən hamıya müraciət eləmişəm, heç kim qəbul eləmir. Sən şikan gəl, mən səni qəbul edəcəm. Mən səni tanımıram. Mən səni deyəcəm mən kimə. Şirkətdə deyil. Gəl gedə otağımda otur. Hansı vəzifədə işləyirsən bilmirəm. Xanım, sizə mən açıq verməli deyirəm. Mən qardaşla danışıram, mən sizə cavab vermək də istəmirəm. Mən gedə səni görüşə söhbət edəcəm. Bu qardaş məni tanıyır yaxşı. Yox da, deyil. Mən indi evədə müraciət edəndə heç kim qəbul eləməmiş. Bu qardaş məni də tanıyır, burada problemdir. Abdulbar mənim axıranı olur. İndi qardaş, mən burada mühafizəni bütün o şəxsin qorumasını, hər şeyin kontrolünə baxan adamam, qıraq adam. İndi mən gəlmişəm, sən mənimlə görüşməmişsən söhbətdə. Mən axı sizi tanımıram, sizi də görməmişəm. Demək, mən sizə bir söz deyim, Mənim yadıma düşdü, mən o günləri məni çağırmışlar idarəyə, həmin insan oradaydı, amma mən heç kim işlə deməmişdim. Bir nə olar sizə söz, sən bu şirkətdə işləyirsən, düzdür, sən burada narazılığın... Müraciət eləmişəm. Bir də narazılığın varsa, sən şirkətdə işləyən, gəlmişsən, burada yığmışsan şirkətdə. Yox, şirkətə demişəm, şirkətə qalmaq demişəm. Demişim şirkətdə. Mən bu şirkət... Bu, sən adı Şəxriyərdə, sənin qardaşın. Sənə lazımdır, gəl gedin söhbət edin. Xanım, siz nə işinizə lazımdır? Mən sizə deməlisi dön. Öz başınalıqdan xəbərimiz var idi. Rüstəmovun öz başınalığından xəbərimiz var idi. Nasıl Rüstəmov? Ramiz Rüstəmov. Ramiz Rüstəmov. Siz düşdə insanları təhqir eləyəm. Və eyni anda, onu sən orada məhkəmən olun. Düzdür qardaşım, məhkəməmiz olur da. Məhkəmədə də 5 dənə Xəzər Mühafizə əməkdaşı gəlib bildirib ki, bəli, Ramiz Rüstəmov düzdürüşdə Xəzər Mühafizə və Təhlükəsizlik Xidməti AMMC-nin əməkdaşlarını təhqir eləyib və qeyri-qanuni işləyib və Kənan buna öz etirazını bildirib. Və bundan sonra da məni oradan uzaqlaşdırıblar. Şəxsən məni. İşdən çıxartmayıblar ki. Məni işdə çıxartmayıblar. Yox, indi sənin işdən bu vaxt, təzəliklə çıxartdılar. Təzəliklə... O Ramizlə sənin olan söhbətindən sonra sən işlərini səhvəyirsən. Yox, yaxşı, siz deyirsiniz ki, mən buna baxıram da. Bir dəqiqə, mən müdaxilə edirəm. Ramiz Rüstəmov kimi iki təhqir eləyirdi insanlar. Gəlin çəkilişi dayandıraq. Giririk bir konferans salında otururuq, rəhbərliyə görüşürüz. Çəkilişlə. Hansı rəhbərlik? Sizi maraqlandıran bütün suallara cavab verə biləcək rəhbərlik. Mən sizdən bir xahiş edirəm. Yəni həmişə də hörmətimi saxlamışsınız. Mən də sizin hörmətinizi saxlayıram. Yəni başqaları saxlamayın. Yəni bu efirdən də deyirəm, başqaları nə mənə indiyə qədər təzyiqləri çox olub, amma bir direktor kimi mən bu insandan narazı deyiləm. Sadəcə narazı ondan qalmışdım ki, demək mən maddə ilə 70-ci C bəndini çıxartmasında Mansur müəllimin imzası var. Amma Mansur müəllim bildirdi ki, mənim sadəcə bəzi səbəblər var, sən, mən bildiklərimiz, yəni bu, amma məndən asılı olmayan şeylərdir. Amma Mansur müəllim mənə kişi kimi söz verdi ki, mən harada çağırsanız məhkəmədə və haradasa gəlib bildirəcəm ki, səndən narazın olmayıb və sən nöqsana yol verməyən bir işçi olmuşsun. Narazı narazı deyilsə, bəs niyə imza atmışsınız? Niyə imza atmışsınız? Yol kənarında danışmayaq. Buyurun içəridə. Bütün suallara cavab verəcək. Amma söndürün telefonlarınızı, gəlin orada. Yol kənarında səsli köyüdə yerdə danışmaqdan sən normal şəraitdə oturaq. Normal şəraitdə oturaq. Xahiş edirəm. Bu əməkdaşları maraqlandıran bütün suallara cavab veriləcək. Suallar cavablandırmasa onlar otaqdan çıxmayacaqlar. Mən söz verirəm. Gəlin buyurun gedək. Narazı deyilsiniz ona niyə? O suallara ona cavab verəcək. Bir şey nə oldu? Mən mühafizəçi deyiləm. Onda siz girməyəcəksiniz içəri. Qoçuluqla məşğulsunuz. Mən qoçuluq deyim, siz içəri girməyəcəksiniz. Ya mən səviz ya da siz qoçu kim təqdim edin. Mən sizə dövüm. Qoçu özünsən, bildinsən. Görürük. Onda danışma fikir verin. Görürük kim təqdim edin. Qoçusun. Qoçu sənsən, özünsən, bildinsən. Aha. Aha. Bizi kim qəbul edin? Gəlin görək. Kardeşim, gəldin söyl bir dəfə. Gəlin sən mənim, ben sənə. Aha. Su. Bir dəfə. Yox, mən söhbət bizə indirəm. Ay qardaş. Barı bəndə görüşə biləcəyik biz. Sən bir dəfə gəlmə, qulaq. Mən sənə deyim, gedək, sən, mən, Mansur bəndə. Üç dəfə dövsüdür, onlar girməyir içəri.
söhbət edəyək, orada bir-birimizi başa düşək, ondan sonra deyəcəksiniz. Bəlkə birdən başa düşmədik, siz elə yenə öz bilginizi ilə edəsiniz. Sizi maraqlandıran bütün suallara cavab olacaq. Əgər biz içəri girmiriksə, o zaman bizim sualımıza cavab verin, biz girmirik. Nəyə görə siz imza atmışsınız, narazı deyilsiniz imza atmışsınız, o suala cavab verin. Media içəri bıraxılmışsa, media buradadırsa, biz sualımıza cavab istəyirik. Bir dəfə, sən üçün siz imza atmışsınız, siz imza atmışsınız. Ona aydınlıq verin. Açıq verəcək, suallarınızı cavablandıracaq. Media içəri bıraxılmırsa, kimə cavab verəcək, kimə açıqlanacaq? Suallar cavablandırılmasa, yenidən... Mən gəldim bura. Yox, media şərait yaradacaqsınız ki, biz içəridə... Həmin əməkdaşlar özləri sizin sualları cavablandıracaq. Narazı qalqlar, yox, media içəri girəcək mi həmin şəxslərlə, şahitlərlə? Otağa girəndə media iştirak etməsin. Görüş olsun, görüşdən sonra həmin əməkdaşlar sizin sualları cavablandırsınlar. Əgər sizin şəxsən imzanız var və ona görə sizin cavabı indi bilməyirsiniz. Şəxsən nəyə görə, əgər narazı deyildirsə, nəyə görə imzanız? Təkrar-təkrar deyirəm. Təkrar-təkrar yayınırsınız sualdan. İnsan qaynaqları nümayəndələri var, insan resursları. Siz imza atmışsınız da ora? Azərbaycan Əmək Məcəlləsinə uyğun. Siz ora imza atmışsınız. Bütün maddələrlə hamısını başa salacaqlar. Əgər narazı qalsalar... Narazı, siz imza atmışsınız və cavab edirsiniz. Əgər həmin əməkdaşlar narazı qalsalar ki, xeyr, suallarımız cavablandırılmadı. Biz sizə sual veririk. Onda yenidən bura yığışa bilərsiniz. Siz imza atmışsınız da, sualınıza cavab verin. Mən sizə bir əlavə eləmək istəyirəm ki, demək mən əvvəlcədən, 20 gün əvvəlcədən bildirmişəm ki, bax hamıya, Mansur müəllim özü buradadır, yəni direktorun bütün hamısına. 20 gün əvvəlcədən mən bildirmişəm ki, mənə fasilə vaxtı verin, verilməyib. Məktub yazmışam, xəbərdarlıq göndərmişəm ki, yəni mənə cavab verilsin də şifahi olaraq. Yenə verilməyib, ondan əlavə əlaçsız qalıb xidməti jurnala qeyd eləmişəm. Gün ərzində fasilə istəmişsiniz? Bəli, gün ərzində. İşlədiyim 12 saat. Gecə növbəsində neçə saat işləyirsiniz? 12 saat gedəcək, 12 saat gündüzdür. 12 saat gecədə nahar zamanı kimi bir vaxtda onu verilməlisə? 12 saat işdə, yəni 2 saat fasilə vaxtı verilməlidir, verilməyib. Heç birində verilməyib, sadəcə mən tələb elədiyimə görə, yəni siz təsəvvür edin, mən bunu jurnala da qeyd eləmişəm. Və qeyd eləmişəm ki, axırıncı dəfə, mənə deyirlər, yenə bu qaydada işləm, mən də bildirmişəm, mən artıq saat işləmək istəmirəm. İşləmək istəmirəm, mən normam neçə saat yazılıb o qaydada işləm. Əslində, yəni, bunlar öz başınalıqdır, bunu demişəm. Yəni, bunun qanun çərçivəsində yəqin əsəllini tapacaq. Asır mənim, siz özünüz bilirsiniz. Sualları daha yaxşı qalmaqdır. İndi deyilə siz rəhbəri ilə görüşdürəcəksiniz. Abdülbari Gözəllə birbaşa görüşəcəklər. Abdülbari Gözəllə görüşmək istəyirik xanım. Bunun ondan xəbəri yoxdur. Burada bəzi rəhbər işçilər var ki, bəzi rəhbər işçilər var ki, özlərini yaxşı çıxartmaqdan örtəri. Barmayan yanına aparıb sənədi qoyurlar. O da yəni etibar eləyib də kimlərəsə qol çəkir, söv, başqa heç nə. Ya ən azından işçisinin 10 dəqiqə ayırmağa vaxtı ola bilər. Onun üçün işçinə yəni bunu 10 dəqiqəsi yoxdur Abdülbari. Canımızı qoymuşuq şirkətdə, əməyimiz istismar olun. Xanım, gecə növbəsində 2 saat fasilə olmalıdır, verilməyib indiyə kimi bizə. O qədər oğlanlar o 2 saata görə yatılıb işdən çıxardıblar burada. Abdülbari bəyin hər sahəyə baxan mütəxəssisi var, rəhbər işçiləri var. Etibar eləmək, o rəhbər işçilərlə görüşürlər. Bir daha təkrar edirəm. Hamısı ilə görüşmüşəm. Rəhbər işçilər, heç bir nəticə olmayıb. Heç bir nəticə olmayıb. Hər biri ilə görüşmüşəm. Bax şirkətdə hər biri ilə görüşmüşəm. Gedirik yuxarıda görüşürük. Media oturur, söndürür kameraları, otaqda görüşülür. Görüşüldükdən sonra sizdən razı qalırlar. Əgər narazı qalırsınızsa, müəyyən məsələləri yenə təzədən gündəmə gətirə bilərsiniz. Şahidlərə yəqin ki, baxıldı. Açıqlamanı dinləyək sizdən. Görüşüldü, danışıldı, problemlər müstəviyə qoyuldu və rəhbərlik səviyyəsində baxılıb cavablandırılacaq, narahat olmayın. Bilirsiniz, il sonudur, iş yükü biraz çoxdur. İnşallah ki, yaxın günlərdə nəticə bildiriləcək. Yeni ilin ilk ayında bu məsələ yoluna düşəcək, həllini tapacaq. Zamanla danışmayaq, yəni yaxın günlərdə baxılacaq.